آجرسن آقا، آجرسن آقا. بله. دلیل کرد به قایفت الله دلیلی؟ ها؟ ایلدی دلیلی؟ حتی از علیل مکتوب ده یازد. İki laf mühtel kalmışam. Allah'ın hikmetine el aparmak olmaz ay hacı. Bir de ölü öz başına dirilmez ki. Elbette onu bir dirilden var. He de odur. Kerbelayı Halil'in arvadı. Dediler ölüp. Seher durduk gördü babam dirilip. Odur ağa gezir öz için. Hacı ağa. Veli. Hacı ağa. Hacı ağa. Deyilək Kərbəlayı Fəhətullah deyilək. Deyilər Hacı Rüstəm dadaşın oğlu dirilib. Nə danışırsan? Gəlin. Hacı Həsən, arma! Var Kərbəli canım, sənin qudrətini tərif eləməyə dilim qaldı. Min şünlər olsun sənin kələmin eyla. Budur mu Kərbəlayı Fəhətullahın məktubu? Oxu görək nə yazır, oxu. Oxu görək, hazır nə deyir? Doğru, bəli. Məktubu özün oxu, qoy cəmaat hamısı eşitsin. Kişi laf məhtəl qalmış olsun. Mən də deyirəm, bilirəm. Buyur. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Ey mənim əziz və mehriban qardaşım Məşədi Oruc. Bu kağız sənə çatan kimi qabaqca Hacı Həsən əmmə müjdə ver. Hacı, gözün aydın olsun. Gözün aydın, ay hacı. Ondan sonra həyə anam sağdırsa, get anamı bas bağrına və de ginə. Ay ana, yazıq ana, dəxi qüssə eləmə. Oğlun Kəblə Fətullah dirilib. Və sonra mənim oğlum Məmməd Həsəni al qucağına və de ginə. Ay yazıq bala, ürəyini sıxma. Sən dəxi yetim deyilsən. Atam dirilib və bir neçə gündən sonra sənə Xorasandan qırmızı başmaq gətirəcək. Xorasandan başmaq. İnşallah. Və ayıb olmasın Məmməd Həsənin anası. Əlbəttə indi gedib ərə. İşdi, getməmiş olsa, onda gəlin bacımı göndər, ona xəbər versin. Ey mənim əziz və mehriban qardaşım Məşədi Oruc. Ola bilər ki, mənim dirilmək xəbərim sənə və bir para qəlbi qara adamlara təəccüblü görsənə. Min lənət olsun o kəslərə ki, Xudavəndi aləmin hikmətinə şey gətirələr. Lənət olsun, min lənət. Qardaşım Məşədi Oruc, mən və məndən savayı 114 nəfər, 114 nəfər. Dübarə dirilib bu dünyaya gələnlər, gərək bir həftə tamam ziyarətə məşğul ola. Bir həftədən sonra inşallah qaydaram vətənə. Ancaq indi müxtəsər surətdə bunu deyə bilərəm ki, burada bir abid peyda olub. Onun ismi şərifi Şeyx Nəsrullahdır. Əyyədullah ta'ala bir lütf. Şeyx cənabları bir neçə müddət İsfahanda təhsil edəndən sonra təşrif buyurublar Xorasana. Qardaşım Məşədi Oruc, macəranın təfsirini inşallah özüm gələndə sənə dil cavabı nəql edərəm və sən də eşidib mat və heyran qalarsan. Ancaq indi bunu bil ki, Cəmadil axırın 18-ci günü qəmər süfrə aləminə yamuqlaşan sayətdə şeyx cənabları qurama qəbirstana əhl-i qübür ziyarətinə gəlir. Əvvəl başlayıb bir dua oxumağa, sonra uca səslə deyib, Əzəmtü əleyhüm ya əhl-i əl-qübür. Dünləyə ay Allahım mümin bəndələri, bu səsi eşitcək, cəm ölülər Allahın hərəkəti ilə. Hərəkətə gəldilər. Bismillahirrahmanirrahim. Dəxi nə deyim ay qardaş. Dəxi nə deyim, gördüm başımın üstündə bir şəxs dayanıb, uca qamətli, 40 yaşında, abid-i salih, rəhimdir, ismi mübarək Şeyx Nəsrullah İsfahani. Xudaya, şükür sənin cəlalına, Xudaya. Bari pərverdigara, rəhmin gəlsin yazıq bəndələrinə. Amin. Qardaşım Məşəd Oruc,
Bu kağızı sənə yazmaqda məqsədim səni xəbərdar eləməkdir ki, şeyh cənablarının qəsdi bir gün bizim şəhərimizdə qalıb, sonra buradan yola düşüb getməkdir. Bu kağız sənə çatan kimi qabalca bu xəbəri vətən qardaşlarıma, xüsusən Hacı Həsənə yetirəsən ki, ayın 7-sində və ya 8-sində, ayın 7-sində və ya 8-sində şeyh cənablarının şivazına çıxıb, o pak vücudu layiqincə qarşılasınlar ki, bəlkə ağanın kəramət və mərhəmətindən bizim həmşəhərlilər bəs salam, kağıza qol qoyub əhli vilayət filan Kəblə Fətullah Hacı Rüstəm oğlu fi tarix cəmadil axır 19. İlah, şükür sənin kərəmlə. Elə də! Elə də! Şeyh cənabları bizim şəhərə də təklif getirəcək. Nə ya? Məktubdan belə bəlli olur ki, akşı belə yazılıb da. Deməli, bir neçə adam gələcək. Akşı bizim şəhərə gələcək. Bəli, bizim şəhərə gələcək. Yəni, gəlib buradan Təbrizə yola düşəcək. Nə zaman? Nə zaman yola düşəcək? Akşı, sən nə deyirsən? Kağızda yazılıb da 6-sında və 7-sində təşrif gətirəcək. Yəni deyirsən, 3-4 gündən sonra... 2 gündən sonra gələcək, başa düşürsən. Nə danışırsan sən? Yəni, şeyx həzrətlər özü təşkil edir. Hata! Mələmə şükür. Allahın işlərinə məhtəl qalmışam. Axı, bu necə ola bilər? Adam ölə və öləndən sonra yenidən dirilə və bizim kimi əməlli başlı adam olar. Ağa, belə şeyləri gərək buyurmayasan. Allahın hikmətindən heç şey uzaq deyil. Bir də ki, ölü öz başına dirilir. Odur ki, kişi öz həli ilə kağızda yazılır. Deyin, Hacı Həsən ağa, sən gərək belə şeyləri buyurmayasın. Bunların hamısı hikmətdir. Bunlar hamısı Allah Taalanın yanındadır. Yox, yox. Ölə də, ölə də niyə durmuş yox? Elə də irəli getmək lazımdır. Yəqin şeyx cənabları artıq yoldadır. Onda mən getdim, hansı qabağa gedin. İrəli gedin. Tədbir görürəm. Hacı Həsənə. Deyirəm bəlkə şeyx cənablarını elə mən özüm qarşılayım. Bir də sizə əziyyət olmasın. Yox. Şeyx cənablarının qulluğunda mən özüm duracağam. Yox, yəni mən demək istəyirəm. Hacı Həsən ağa, qoy şeyx cənabları bizim evdə qonaq olsun. Vallahi sizə əziyyət olar. Hacı ağa, gərək ki şeyx cənablarının bəndəçiliyini mən özüm eləyəm. Əl çəkin, bakın. İllah olmaz. Mən özüm şeyx cənablarının huzurunda duracağam. Çünki minnəti boynumda çoxdur. Durmaq lazım deyil. Tez irəli getmək lazımdır. Tez! Onda niyə durmuşum? Gedək yol tədarik edək. Qabağa gedək! İki ya üç gündən sonra... Haydi Cəlal! Haydi Əli! İskəndər! Ay İskəndər! İskəndər, Kərbəlayı Fətullah, dirilib. Necə? Kərbəlayı Fətullah? Hə, Kərbəlayı Fətullah dirilib. Aha. Sən hansı Kərbəla Fətullahı deyirsən? Əşi, Hacı Rüstəm əbibin oğlu Kərbəlayı Fətullah. Hansı o ki Xorasanda ölmüşdü ya, o? Hə, o. Necə yəni, bax, əməlli başlı dirilib, qəbirdən çıxıb eşiyə. Hə. Allah səni rəhmət eləsin. Yəqin yenə keflidir. Əşi, keyfli olmasa da, əstəğfirullah, nə Allahı tanıyır, nə Peyğəmbəri tanıyır. Özü ağırlığında üstünə pul qoydum. Onu göndərdim, getdi xaricdə oxudu. Bu da axırı.
müsəlmanlar, qoymurlar bizi öz əqlimizlə yaşayaq. Yapışırlar yaxandan. Hacı, məqdurum var. Uşaqlarına yazığın gəlsin. Göndər, gedib elm oxusunlar. Sənət öyrənsinlər. Əşinə bilin, həkim olsunlar, incinər olsunlar, uçidil olsunlar, nə zəhirman olsunlar. Buyur, göndərdik, getdi oxudu, bu da axırı. Səhər kefli, axşam kefli. Allah mənə lənət eləsin, əgər bir də məni ilad göndərəm, o xaricdə kafirlərin içində dərs oxusun. Ay Allah sənə lənət eləsin, belə evlər lənət. Ay hacı, hələ bir də görün bu nə xəbərdir. Deyirlər Kərbəlayı Fətullah dirilib gəlib. Hə, Kərbəlayı Fatma. Aləm, aləm bir-birinə deyib. Orasanda nə qədər ölülər var, hamısı dirilib. Bizim Kərbəlayı Fətullah da dirilib. Gün sabah təşrif getirəcək. Arvad, onu dirildən şeyx cənabları özü bizə təşrif buyuracaq. Əlli ayaqlı olmaq lazımdır. Deyirəm, Allah atana rəhmət eləsin, ay hacı. Yəni bu gələn şeyx bizim şəhərin ölülərini dirildəcək. Ay arvad. Nə bilim, dirildəcək, diriltməyəcək. Amma mən özüm də məhtəl qalmışam. Əşi, bu kişi, bu ölüləri nətər dirildəcək, hə? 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 Allahın iltifatı olsa bu nə çətin işdir, hə? Arvad, əllə ayaqlı ol, ev eşi yığışdır. Mən də gedirəm şeyx cənablarını qarşılamağa, ya Allah! Pərvərdigar, ey yeri göyü yox yerdən yaradan Allah! İl yarımdır məni ağlar qoyubsan, gülüzlü qızımı əlimdən alıbsan, mənim ciyərimə dağ basıbsan. Ay Kərbəlayı Fətullahı dirildən Allah! Mənim qızımı da dirilsin. Ana, Allah! Ay ana, başına dönüm ana. Qadanı alım ana, deyirlər bu gələn qonağımız ölüləri dirildir, hə? Bir də görüm doğrudur ya yox. Ay Nazlı, ay qız mən də sənin kimi. Deyirlər Xorasanda 10-100 adam dirildi. Kərbəlayı Fətullah əmoğlunu da dirildi. Lab mətəl qalmışam. Necə dirildi? Nətər dirildi? Bismillah. Ay kız. Ay Nazlı. Ay kız Zeynep. Evet, ay hanım geldi. Ay Zeynep. Ana. Ay Nazlı. Ay ana. Vallahi bilmirəm. Ağlayım yoksa gülüm. Ana. Ay Allah. Ay ana. Ağlıma bir fikir gəlib. Gələn qonağımıza yalvaracağım. Onun ayaqda düşəcəm, mənim Sara bacım da diriltsin. Hə, ana, mənim Sara bacım da diriltsin. Ay qız, Nazlı! Ay qız! Nə bilim? Ay xanım. Sən Allah ürəyini sıxma, Allah kərimdir. Ay xanım, o kişi necə adamdır ki, ölüləri dirildir? Bu ya Allah, kərəminə şükür. Ay xanım. Səndən bircə onu soruşacaqdım ki, o kişi kasıb adamların da lüsünü dirildir. Yoxsa elə dövlətdə adamlarınkini. Vallahi xanım, bugün o qədər fikir eləmişəm ki, heç bilmirəm nə qayırıram. Doğrusu bizim balaca oğlan heç gözümün qabağından getmir. Elə bir tifil indicə qabağında can verir. Yazıq uşaq öləndə də gözlərini üzümə elə dirəmişdi ki, sanki məndən bir zad istəyir. Mən lap başımı itirmişəm.
Ay kız Zeynep, de durma yeri. Eliye değinen su getirsin. Sen ocağın altına bak. Tez ele karı. Ay ana. Yüreğim bir tik oldu bana. Birce defa Sara bacımı görseydim ölmezdim. Aynen. Ah sen bilirsen ben ona ne kadar isteyirim. Ay Allah. Birce ölmeyeydim. O günü göreydim. Göreydim ki Sara babudan geri içeri. Beni atılıp onun boynunu kucaklayaydım. Diyerdim ay bu torpakların altında çürüyen bacım. Ay kız ay nazlı destir. Konakların gelen vaktidir, bestir. Ana, ay ana. Az kala deli olam. Ana, ben ant içirəm Allah'a, Peygamber'ə. Nəzir eyləyirəm, her neyi var paylayın fəqir fuqaraya. Bax baltarlarımı, kızıllarımı, gidin her neyi var getirin. Ay kız, tələsmə. Gidip şeyşüyü getirip tökmə. Konakların gelen vaktidir. Tut bunu görün. Tut. Yeri Zeynep'e devinən tez olsun gelsin. Tez elə. Necəsin ayana? Ha? Zəhrimar olsun keyfim sənin əlindən. Sənin dərdin daha az qalıb məni çürütsün ay bala, çürütsün. Xalqın da uşaqları var da. Hamısı oxuyub, əməlli başda adam olur. Amma sən gecə də keyfli, gündüz də keyfli. İçirsən bu zəhrimarı qalmış ağzına nə gəlir elə danışırsan. Bura bax. O nədir hər dəfə Nazlıya deyirsən ki, gəl yapışım əlindən, gedək gəzək. Nə olsun, nə olur? Necə nə olar? Necə nə olsun? İndi bir o qalıb ki ya, qız uşaqları da oğlanlar kimi çölü bacanı gəzsinlər, ha? Uf. Dünən Cəlal bunu mənə deyəndən az qalıram. Gedim özüm öz əlimlə özümə bir qəbir qazan, girəm içinə. Belə yaxam qutarsın, yaxam qutarsın. Yox ayana, yox. Daha bundan sonra ölsən də yaxanı qutara bilməzsən. Ha. O de, şeyx gəlir. Sən ölərsən, şeyx yenə səni dirildər. Estağfurullah. Daha bundan sonra ölsən də yaxanı qutara bilməzsən ayana. Ayana, iki ayana. Bunları bura səndən ötürü qoymamışıq. Görmürsən ki, qonaq gəlir. Hey. Zeynəb. Valla fəndini duymuşam. Qonağın yolunda bu qədər çalışırsan ki, ərin Kərbəlayın oruzu dirilsin. Allah əkbər. Ay yazı. Ay başlı daşlı. Sən nəyə inanırsan ki, buna da inanırsan, hə? Dur ayğa, dur görüm, teyzeli qonaqların gələn vaxtıdır, yeri. Oturmuşam ben, onu gedirim obru. Yox, oraya yox, eşiyə, ayda Zeynep, gəl bu xalçanın uçlarını düzəltə bilir. Dadaş, ayda daş, sən alın bari çox bu gün özünü yaxşı saxla. Ayıb deyə qonaq zat gələcək. Dərsluq eləmə, dərslərinə can yandır. Buyur, başla. Buyur, mar, ki, bəllə, tufə. Tufə, atədi, Mirzə Cəlal, avərdi, düzgün tələffüz, avərdi.
De. Aa, ver de. Ben. Ver. Aa, ver de. Çüfte bakadır. Ne? Çüf. Çüfte baka. Çüft bakadır. Belli. Çüft bakadır. Destem ki bedarhet. Bedarhet. Bedirhet. Danışanda ağrını aç. Aç. Belli. Bedirhet. Bedirhet. Gül resmi dameni. Belli. Perçinem. Perçinem. Mirza Cəlal. Pürgünəm. Mirza Cəlal. Elə yox, incə tələffüz. Pürgünəm. İncə. Bəli. Pürgünəm. Bəli. Bəli. Davam elə. Pürgünəm. Hediyeyi Esap. Belli. Esap. Belli. Kim Rus'tan bu iki rençenden meslek? Öde ben et. Öde ben et. Mirza Cəlal. Bereft. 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 Özdes. Dilem. Belli. Özdes. Dilem. Özdes. Bereft. İyi. Murxu. Murxu. Bəli. Səhər. Eşqizli pərvanə. Binamız. Nə? Binamız. Nə? Biyamız. Biyamız. Binamız, biyamız. Davam edə. Biyamız. Biyamız. Kum suxtara. Mirza Cəlal, şeiri qələt oxumazlar. Konsuqdara. Konsuqdara. Bəli. Bəli. Konsuqdara. Can şüyüd, can şüyüd. Avaz, niyamət. Bəli. Niyamət. Bıs, bıs, bıs. Bıçağınızı mindir. İskəndər bəy. İskəndər bəy, qardaşımsan, təvəqqə eləyirəm. Mirzə Cəlala nəsihət elə, dərslərinə can yandırsan. Ha, nəsihət eləyir. Buyur. Başla, bu saat nəsihət eləyirəm. Ha? Niyə müəllimin sözünə qulaq asmırsan, ha? Açı, ay mənim sözümə qulaq asan kimdir? O de, Allah'ın iti de mənim sözümə qulaq asmır. Bayağıdan nə qədər edirəm, içəri gəlmə, gəlmə. Yox, elə buyurma. Mirzə Cəlal sənin sözünə. Ondan ödənəcək bu qədər zəhməti ki, mən onun yolunda çəkirəm. Bu qədər zəhməti ki, atası onun yolunda çəkir. Gərək Mirzə Cəlal ilə rəftar eləyək ki, bu zəhmətlər səmərəsiz qalır. Məyər Mirzə Cəlal görmür ki, elmsiz adam bir qəpiyə dəyməz. Dadaş! Adamın ki elmi olmadı. Dadaş! Onun nə qədər qiyməti olar və nə hörməti olar. Dadaş! Məyər Mirzə Cəlal görmür ki, elmli dadaş. İnsan bir qəpiyə dəyməz. Kimin ki elmi var, onun hörməti yoxdur. Kimin ki hörməti var, onun da ki elmi yoxdur. Elmi, insan ona deyərlər ki, nə elmi ola, nə də hörmət ola. Qutardı getdi. Yox. Qutardı getdi. İskəndər bəy zarafat edir. Zarafat edir. Mirzə! Görmürsən? Valla dadaşım gene kefrit də. Hanı mən kefli ya? Kefli sən də. Hanı mən kefli ya?
çaxır içmisən? Hə, yalan deyirsən. Vallahi yalan deyirsən. Hə, çaxır içməmişəm, e? Araq içmişəm, araq. Yenə şunu deyir. Hay gedəcə, ha? Hacı sən evdədir? Am yoxdur, yoxdur. Gedib, gedib, gedib. Mıs! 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 Adam sana! Dada! Ay dada! Bunu ağrım gözünde diyeceğim ki sen tık üşürdürdün adamların üstüne. Bak her şey, hepsi bice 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 bice. Olur, bice, bice, olur, olur. Ben de gelende diyeceğim ki Celal derslerini bildi. Eyvi yok. Zarafat ediyorum. Ama sen bilirsen ki ben seni çok istiyorum. İstiyorum, neyin? Ama bura bak. Bak, dadaşının sözüne bakmamak da biraz yakışı iş görmürsen ha. Bak, şimdi bu kitabı almışsan, koymuşsan, kabağını okuyursan, ha? Şimdi ağan yəqin ki bu kitabı 3 abbası. Belki de 4 abbası. Ya 1 manat verib alır ki, sen axmaq okuyasın. Düzdür. Düzdür? Düzdür. Ama sana pulları aparıp o karapete verseydin, o sana iki şişe simirna varak verer. Ay sen de getirip verirdin İskender dadaşına. Ben de onu koyardım cibime. Bak cevap, birini seherden akşama kimi içerdim senin sağlığına. Birini de akşamdan sehere kimi içerdim. Dedim, birini senin sağlığına. Ay siz sağ olardınız. Ben de kef veriyordum özüm içinde. Kaka! Ben ölüm Mirza, doğru deyim de. İskender Bey. İskender Bey. Erkendi bendeniz tarafından küstahlıktı size nesihet eləmək. Düzdü! Ama uşaq tayfasına belə sözler deməyiniz biraz bicadır. Düzdü deyik de. Siz ona deməkdənsə səy elə, elim dalınca get. Başlamışsan ona lazım olmayan nesihetleri eləmək. Hacı, ne elim dalınca get? Haydi de. Ne oldu, atan gelmedi? Hacı, Hacı Evdar, buyur içeri. Evdar, yalan bir, buyur, buyur, buyur. Keş görümü. Ne var, ne oldu? Şu Hacı evdedir, buyur içeri. Keş görür. Dada. Ha, gör ki. Ne? Ben sana teze ders vermirəm. Çünkü bugünkü dersini bilmirsən. Oldu. Sabah aman dersi soruşacağım. Baş üstü. Ol. Ol Mirza. Baş üstü. Ağrı gidersen. Ha, gel Cemal'a elimi öğret de. Dada. Oksun, alim olsun. Gel oku da, oku dur, gel de çıkardın da. Hey, Mirza! Cehennem ol. Tanıyorum seni. Ben de seni biraz okumuşam. Düz 15 yıl bundan evvel ben de sen okumuşam. Benim de müəllimim mənə tez-tez deyirdi ki bana ay say elə derslerini yaxşı öyrən. Ama bu dılgırların heç birinden eşitmedim ki desinler ki ay bana oxu ama adam ol adam. Dadaş. Adam. Ay dadaş. Vallahi bak ağam gələndə, bax bircə-bircə, bax bircə-bircə hamısını deyəcəm. Baxarsan, hamısını deyəcəm, hamısını bircə-bircə deyəcəm. Heç nə, heç nə. Cavab, ay cavab, bura gəl. Gəlmirəm, sən keflisən. Ay, bura gəl, gör sənə nə deyirəm, bura gəl. Sən çaxır içmirsən, nə gəlmirəm? Bura gəl cavab, də bura. Cavab. Sen hiç bilirsen ki Sokrat ne deyirmiş? Ha? Baba. Sokrat kimdir? Sokrat çoktan adamıydı. Sokrat deyirmiş ki ben elm okumamış elə hayal eləyərdim ki dünyada bir zat bilirəm. Ama elm okuyandan sonra yəqin elədim ki heç zad bilmirəm. Hə. Bax, çala. İndi sən məndən qaçırsan. Nə edim? Bilirsən ki, mən kefliyəm. Nə edim?
Amma sən də dərslərini oxuyub qutarandan sonra başlayacaqsan İskəndər dadaşın kimi küplərin dibində yatmağa Cəlal! Yox! Yox dadaş, yox! Yox, yox dadaş, yox! Sən durmusan, bir qurtum da içmərəm Nazlı, bir qurtum da içmərəm. Amma elə ki sən gedəcəksən Nazlı, mütləq içəcəm. Dadaş, ay dadaş, onda mən sənin yanına heç vaxt gitmərəm. Gitmərəm ay dadaş. Ay mənim, ağıllı bacım Nazlı. Bax, bütün gün oturmuşsan evdə, anandan bozbaş pişirmək dərs alırsan. Amma mənim yanıma gəlmirsən ki, bu gəzdiyim şəhərlərdən sənə nağıl eləyim. Bir görəsən dünyada nə var, nə yox. Bax, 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 həyətdə gün çıxıb, hə? Sən ki o günü görməyəcəksən, nəyə lazımdır onun işığı? Bax, bax, yaxşı bax. Bax, çöldə otlar görə, çəmənlər çiçək açır. Amma nəyə lazımdır sənsiz o çəmənlər, o çiçəklər? Nazlı, oy Nazlı. Deyirəm, gəl yapışım əlindən, aşağılıb bu vilayətdən çıxıb gələk. Ay mənim gözəl bacım, gedək. Yaxı, niyə durmusun? Yaxı, nə yaşın var? Nə bürünmək, nə utanmaq? Bəsdir bu dayanmaq. Allaha şükür lalə yanarında eyib yox. Qarşında, dəhanında, dudağında eyib yox. Bir zərrəcə uxağında eyib yox. Yaxı, nə yaşın var? Nə bürünmək, nə utanmaq? Bəsdir bu dayanmaq. Dadaş. Gerək bacım. Əs-salamu əleyküm. Salam əleyküm, ağa. Ay, əleyküm əs-salam, əleyküm əs-salam, ağa. Xoş gəlmişsiniz, keçin içəri. Keçin içəri, xoş gəlmişsiniz. Nazlı! Ay Nazlı! Qışlılığımı ver, nişanlın gəldi! Oh! Əgə də kəs səsini, axmaq, axmaq, danışma! Ay, mən ölüməldi! Ay, lotusun ha, əlbi! Ay, ay, vallaha ruhum var! Düz 9 yaşında! Gərək bir cətkə də artıq olmasın! Şax, tazə, tər, lətif, balaca! Ağzından süd qoxusu gəlir, süd, hə? Ay, vallah ruhunda! Ay, lotusun əlbi! Ayıbdır, ayıbdır! Heç olmasa anandan həya ilə! Bu sözləri danışma! Ay, nəyəcə olsa, niyə o sözləri danışır? Ay, doğru mənə! Mən keçməndə həya zad yoxdur, hə? Bir ciblərimə baxım, görüm, görüm, həya yoxdur orada. Ha, yox deyin. Oğlum, mən ölüm. İncimə bir dənə sən bax ciblərdə, bəlkə sənin cibin dolu həyat. Ay, incimə, incimə. Əyləş, bu saat gedim nişanlını gətirərəm. Gətirərəm nişanlını. Nazlı! Ay, Nazlı! Bəsdik. Nazlı! Kəs? Nazlı! Piyan! Hey!
kimdir? Bilmirəm. Yaxşı bax, gör kimdir? Ağada, axı bir bəsti, bir utan, bir yorul, axı bir özünə yazığın gəlsin. O sözləri ki o kişiyə dedin, necə utanmadın? Yazıq kişi xəcalətindən dayana bilməyib durub getdi. Axı necə olsa qohumdur. Məyər adam ağzına nə gəlsə ilə danışar? Axı qəribdir, bizdən savayı onun bu şəhərdə kimi var? Elə bu şəhərdə onun Nazlı kimi nişanlısı var. Uf bala, uf bala, yazığım. Yazığım. Dadaş, mən bir balıra da yerə getməyəcəm. Mən heç kimə yerə getməyəcəm. Bacın, sən hələ uşaqsan, bir gün onlar gəlib görərəm ki, sənin də qabağına ayna tutub çəkə-çəkə aparırlar. Onda tutar ki, sən çamxam elədin, tutar ki, sən gedmək istəmədin. Onda bir də görəcəksən ki, ay bacın, bir də görəcəksən ki, bir nəfər səni arxadan dürtməliyib deyir ki, dayanma, tez-tez get. Sənib baxıb görərsən ki, ay bacın. Bu dürtməliyən sənin atan Hacı Həsəndir. Sonra bir də istəyəcəksən ki, dayanıb gedməyəsən. Bir də görəcəksən yenə bir nəfər səni arxadan dümsüyləyib deyir ki, dayanma, yəyin yeri, yəyin yeri, yəyin yeri. Baxıb görərsən ki, bu da sənin anan. Sənin doğma anan Kəribəlayı Fatma xanımdır. Əgər çox hayhuy eləsən, yanındakı, ətrafındakı əmlərin, dayıların, bibilərin hərəsi bir yandan səni deyəcəklər ki, dinmə, köz səsini, qurtdan gəlib sənə aparar. Allahullah ilə səni aparıb qatacaqlar, bir kişinin yanına. Onda sən məni hardan tapacaqsın, ay bacı? Hardan tapacaqsın? Dadaş! Bir gün olar, sən də məni atarsan. Yox, ay dadaş. Qurtlarından aşnalığı qatarsan. Yox, ay dadaş. Balam qatarsan. Yox. Bacı... Dadaş, ay dadaş. Sən kimi dostum, mən sənin sözündən çıxmaram, ay dadaş. Gəlin! Dadaş! Gəlin! Allah qalanın, gərəkdir ki, hər dərdi bəladır. Bir vilayətə nazir olar. Heyf, sən Allah yolda bir balaca nafaq olur. Peki Allah şəfa versin ki, yanında xəcil olmayan. Gəndər, bu gecə özünü qonaqların yanında yaxşı saxla. Ayıbdır, dost var, düşmən var. Ağa, bu həmin ölü dirildən şeyxdir ki gəlir. Şeyx cənabları özü bizə təşrif buyurur. Artıq əsik sənlə danışmağa vaxtım yoxdur. Ağa, elə də qonaqdan təvəqqə elə ki. Əvvəlcə məni diriltsin, çünki mən də ölü kimi bir şeyəm dayanıram. Abici, abici, elim
Nesimi çömeni can baba. Can baba. Raifeyi Ramze-i Rüsvan baba. Rüsvan baba. Her iki mesar çeşneyi daniş resit. Daniş resit. Ab hayati ebedi ra çeşit. Ebedi ra çeşit. Ya şeyh. Hazreti Davud ra. Cenabları buyursun, onun için çay getirsinler. Çay. Belki kendal getirsinler. Şeyh Cenabları, yakşı cüce pilo hazırlayımlar. Cüce pilo, cüce pilo, cüce pilo. Şeyh Cenabları, cüce pilo. Adem'i dervehti merez, iştehayi team ne mi baş etti? Diliniz dervehti iptila, ve illeti heva, ve iştilayi merezi hübbü dünya, rağbet ve zikri perverdigar ne mi dar? Tam her şeyin de nasıl başa? Ve lakin bir nezeri bimar lezzetine mi dehet? Dilli için ve merez zatı sefer ve sesi dünya müftela başa? Az bendeki yuhuda ve tehzili ükba müteallezit ne mi kendi? Ve gedir ma tehzin illik dünyayı kurucuhu mülahuretin min kalbi ke. Ve gedir ma tehzin ahiretin dünyayı kurucuhu min kalbi ke. Şeyh Ahmet. Ben ya şeyh. Bunlar nece Müslümandılar? Sen beni hara getirmişsin? Meğer sen bunlara dememişsin ki benim yemeğim günde bir hurmadır. Demişem ya şeyh, demişem. Sizin dünyanız ibarettir altı cür lezzetten. Met'un, meşrub, melbus, menkuh, merkub ve meşhus. Lakin tamamların en lezzetlisi baldır ki arının tüpürçeğinden ibarettir. İçtiğiniz suyun içinde binlerce heyvanat canında yüzün. Vay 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 vay. Atilerin elası müşküdür ki ahunun köbeğinin kanından ibarettir. Geyimlerin nefisleri ipeydir ki kurdun ifunetli karnından çıkır. Merkubatın eşrefi attır ki onuminen hemeşe katağdadır. O ki kaldı menkuhatın müezzem faydalarına,
burada mətləb biraz tuyuldur. Mən təzəvəcə, ehrəcə, nisbi dini yəni, hər kəs ki təzviç qona, nisbi dini qudra əzşər vəsvəsəyi şeytani və fəsadi ləhsani eybət gəlbar. Şeyh Əhməd. Bəli, Yaşin. Bacılardan heç gözümə dəymir. Deyilən onlar da gəlib burada cəm olub, Allah Taalanın hikmətlərini eşitməkdən bir bəhrə qalmasın. Baş üstə, Yaşin. Acasın, ağa. Bəli. Tez get, xanımları çağır gəlsin. Tez elə. Baş üstə. Tez. Xanımlar, tez eləyin. Xanımlar! Peki! Buyurun ya şeyh. Ekserüler nar olacak. Müşterin ehli cənablarının buyruğundan belə məlum olur ki, cəhənnəm əhlinin çoxsu siğə-i mütədən məhrum olan kişi və övrətlərdir. Uçatandır! Uçatandır! Dürük etməm ağzı ki, mütəsəvviz güzarət, bəhtərək! Tədrik etməm ağzı ki, əzab mı güzarət? Təzviç qon! Bəgərnəz baradaran rahibanayı, bəgərnəz baradaran şeytani. Şeyh cənabları, biz hamımız sənin nökərinik. Nə əmr eləsən yerinə getirməyə hazır. Həzrəti Davud Rahim. Allah şəfa versin. Allah şəfa versin. Şeyh Əhməd. Bu ağalar kimdilər? Bu Hacərsən ağa. Buyur bu ağaları şeyh cənabları ilə tanış elə. Başüstə. Şeyh cənabları. Bu əsgər ağadır. Telqrafxanada sahibi mənsə, əhli elin bir vücuddur. Bəli. Bəli. Bu isə Əli oğludaydı. Məşhur Cahangir bəyin oğlu. Özü də hakim yanında dilmancdır. Məzacı şərifiniz səlamətdir inşallah. Allah Teala siz tək ulamanın sayəsini bizim üstümüzdən əskik eləməsin. Allah sizdən razı olsun. Çün Adəm ilə bəcənazə güzarə. Bəraqmanəyi kitabxani qeydi. İbrətxani kəlbudi. Baxəmi əcəl. Bərləhəyi haqdi tavuq ticarəsi. Haqqı taala çehin sual əzbu nümayə. Bəli. Əz cümləyi on sual. Bəli. Hiç anlaş ki, fərzənd-i alim,
zahiri xud ra balibase-i kafiran zinətdadi. Batini xud ra nəzəri mənbağın vacizəşdi. Mədanəm ki, dər cavabı in sual çəkuyan. Bəli, cənab şey. Bəli. Biz hər halda Allah Teala'nın günahkar bəndələrindənik. Maşallah. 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 Cənab, elm dəryasıdır. Maşallah. Mən belə alim görməmişəm. Maşallah. Maşallah. Belə interesli danışırıq. Lap elə bil, Allah vergisidir. Maladis. Bəli. Ağay mən. Bəli. Bu vilayətdə sizdən savayı da əcnəbi dərsini bilən var, yoxsa elə siz iki nəfərsiniz? Yoxdur. Xeyr, şeyh ana, yoxdur. Hardan? Ancaq bir neçə nəfəri. Doğrudur, Hacı Həsən ağanın oğlu bir müddət Frəngistanda oxuyur. Bəli. Amma kifay da, axırı peşimanlıq olub. Həqiqət cənab şeyh. Əcnəbi millətlərin dilini insan bir qədər öyrənsə, heç eyib deyil. Amma bir aldakı müsəlman uşağı illərlə gedib kafirlər içində qaldı. Əlbəttə etiqadı dəyişəcək. Hacının oğlu da burada cəmaat arasındadır. Əstəğfirullah! Belki əstərabları, sizi görcək utandığından qaçıb gizlənib. Ay Allah ona lənət eləsin! Əmri bəmaruf! Hər bir müsəlmana vacib qaçıyasan ağa. Təvəqqə edirəm oğlunuzu çağırasız, mən onu görmək istəyirəm. Bu saat şeyh cənabları, bu saat. Yaşı! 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 Babamı səndən istəyirəm. Ne istəyir övrət? Şeyh ana, o mənim anamdır. Oğlundan ötürü ağlayır. Oğlu həmin o Kəblə Fətullahdır ki, sizin mərhəmətinizdən Xorasanda dirilir. Hər sıxan cayi, hər nöqtə məqamı darəm. Ya yarvada, yarvada. Hələ bu sözlərin yeri deyil, şeyhə başarısı dərmə. Ay, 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 Heç! Vay! Vay! Hadi bırak! Bayin! İsmi şerifi nedir? Nökərinizin adı İskender'di. İskender! İskender! İskender-i Rumi! İskender-i Zülkarneyn! Neçe güzel ismidir! Hiç... Yekes... Ahed-i Xalqra təkmil-i nəfsi və təhzib-i xulq zərurətən əzmül ki, sənatın miski səddi möhkəm bəstə kişvəli xatir züknara zəşəri yəndir düşməni aleymən az əsəri söhbət əz hər ki dərin aləm əz vəz gücəyə əfdi bidbəhayi dəbə bəli, cənab şey başa düşdüm. Görürsən, yenə şüki deyir. Keflidir də, yenə keflidir. Cənabınız da bir mənsəb sahibisiniz, yoxsa... Yox, mən heç bir şey sahibi deyiləm. Mənsəb sahibi bu ağalardır. Mən ancaq bu meyvələrin içində it burnu gülüyəm.
Görünür, sizin dersiniz bu ağaların dersinden az olmuştur ki bir mənsəbə çata bilməmsə. Bəli, bəli, bunlar elm dəryasıdırlar. İnşallah siz cənabdan ölü diriltmə yerini öyrənərlər, onda lap daha alim olanlar inşallah. Hacı Həsən ağa! Bak gelirəm bu bir ədəbi buradan kənar edəsiniz. Bu mürtəd Allah Teala'nın kəlamları başlayır. Başlayır. Fəna havanın ağlı başında deyil, gecə gündüz gəlmədik. Hələ! Hələ! Hələ köflülüyü qalsın kənarda. Hələ hicabı da danır. Deyir, deyir, gərək. Gerek değil, övrətlər üzü açıq gəzənir. Nə alçı? Xeyr, xeyr, bağır ağa. Dəf o qələfi eləyə bilməz. Necə eləyə bilməz? Məyər dünən 9 yaşında bacısının əlindən tutub deməyib ha. Gəl çıx kişiyə, gedək gəzək, nə bilim gün çıxıb, çiçəklər aç. Fəbeylər! İskəndərdir, nədir? Mənim bundan heç gözüm su içmir. Sən heç keyfimi pozma. Onu buralarda adam yerinə qoyan yoxdur. Ay, şimdi ol. Acmışım. Baş üstə. Və saniyən deyilən mənə yer hazırlasınlar. Yatmaq istəyirəm. Yol gəlmişəm, yorulmuşam. O da baş üstə. Və salisən yəqin ki, özün tədarik görmüsən. Mən burada tək yata bilmərəm. O da baş üstə. Bədənim yeşsə ağrıyır. Hacəsən ağa. Gərək olmuşduram. Mənəmşə, cəmaata deyəndə ki, xəstəyəm. Elə bilirlər cəmaata eləsən. Amma bir Allah şahiddir ki, mən heç kəs almam. Mən həmişə xalqın qabağında deyəndə ki, xəstəyəm, bu Şeyx Əhməd elə bilir ki, adamları ələ salır. Amma bunun xəbəri yoxdur. Bilmir ki, mənim mələzim özgə mələzdir. Thank you.
Əhmədin bərəkətindəndir ki, Bambılı Əhmədin qabağında olmuşam balaca bir uşaq. Hər gün ağlayıb atamdan kişmiş istəyən kimi deyirəm Şeyx Əhməd, mənə bir kişmiş balam. O da baş üstə. Şeyx Əhməd. Qorxma, Allahın əmridir, nədən qorxursan? Buyur içəri qızım, buyur. Mənə bir kökməyəş balam. Şeyx Əhməd, mənə bir kökməyəş. Yox, amma, yox. O sənin öz ixtiyarındadır. İstəyirsən get, istəyirsən qal. O da sənin öz ixtiyarındadır ki, öləndə düşəsən bərsət aləminə, oradan qatır geçəlik də əqrəblər gəlib yapsalar sənin bədəninlə. Anam. O da sənin ixtiyarındadır ki, öləndə qəbrinin baş tərəfindən bir baca açın. Anam. Oradan bir qılman gələ, başlayasız həmin qılmanla mazaqlaşmağa. Bu əsnada görəsiniz ki, qurbanın qoruna düzülmüş zəbərcət dənələri qopdu, töküldü yerə. Və hərəniz bir tərəfdən başlayasınız zəbərcədi yerə sapa düzməyə. Ya Allah! Yani ölülerin ricati.
Çekilin kenara! Misali bir misal. Lazım el imtisal. Ağlı cenab. İndavat ihtisal. Garayet imtisal. Garayeti. İn hakiri fakiri. Nesrullahi İbn-i Cefer'ül Vaiz-i İsfahani İn kitab-ı ki Keşfiş keşfişi hikmeti Berkent-i Mebini Sen! Bazı münkirler deyirler ki Rikret Bəd az mənki münafiyi təklif əzd Bəlkə sizinlə aramızda var qədələri Əgər varsa gəlsin mənim bərabərimə, bu kitabı ilə ona başa salım. Kimdir deyən ki, oradan dəqdirilib bu dünyaya gəlməyəcək? Kim? Ərəbcədə, Ərəbcədə. Faizə, Ərəbcə, Həzə, Azəhdü, Lətəfi, Qəli. Bir işləmə işşəti, Əleyhümə, Fidcəmi il ədvar. Bunu inkar eləyənlər gərək elə də bunu da inkar eləyələr ki bir qoyunu bir saniyədə 70 min qoyun eləyən öz bəndələrini öldürə də bilər dirildə də bilər Kimdir bu danan gəlsin mənim bərabərimə bu kitab ilə onu başa salın Ya şey Allah'ın adın kafirdir kafir kafirdir Eşitliyirsiniz ki, bir göz, 70 bin adam, alnı helak olmuşlar. Adam, arzu diritti. Gülde bir göz, zindanım sana ibadet etsinler. Dedi koydu. Sabredin! Hələ o söhbətlərin vaxtı deyil, sabredin! Götür kağız qələmi. Hər kəs ölənlərindən hansının dirilib, ric'ət eləyib bu dünyaya gəlməsini istəyir, yaz, ver mənə. Buyur. Bir oğlum Cəlil, bir oğlum Həli. Ata! Yani dirilip bu dünyaya gelmeyini istiyorsan Hele Növbeyle Kaideyle yakınlaştın Ben onların adlarını yazdım bu kağıza Ve sattım Şeyh Hazretlerine Gəlsən ağa. Bəli. Bir-bir ölənlərini de, Şeyx Əhməd yazsın. Baş üstə. Allah gəl ölənlərinizə rəhmət eləsin. Allah rəhmət eləsin. Ya, atam Hacı Mehdi. Allah rəhmət eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Atam Hacı Mehdi. Bəli. Anam Səkinə. Anan Sükeynə. Bəli. Bir oğlum Səfər. Bir oğlu Səfər. Allah rəhmət eləsin. Bir oğlum Cəfər. Bir oğlu Cəfər. Allah rəhmət eləsin.
Sara. Kızım Sara. Kızım Sara. Yok, yok. O kimdi diyen onu yazma? Ona ne dəxli var? Cənab şeyh, məsələ ondadır ki, o qız mənim övrətimdir. Xoğ, məyər əyalınızın dirilib bu dünyaya gəlməsini istəmirsiniz? Xeyr, cənab şeyh, məsələ ondadır ki, həyə Hacı Həsən düz adamdırsa, bəniyə qardaşı, Hacırzanı yazdırmır. Ədə! Sənə nə bu? Qardaş özümün də özüm bilərəm. Eki istərəm yazdırarım, səbərəm yazdırmarım. Sənə nə bu? Çox əcəb yazdırmırsan, yazdırma. Lazım deyil. O boyda kişini yazdırma. Balaca qızı bəniyə yazdırırsan. Hacı Həsən ağa. Bəli. Nə səbəbə qardaşın Hacı Rızanı yazdırmırsan? Şeyh cənablar, qardaşım düz 5 il bundan əvvəl rəhmətə gedib. Yəqin indi sümükləri tamam kamam çürüyüb. Bundan sonra o dirilib nə tər adam olacaq? Estağfurullah! Kimdi onu çürüdən? Bəli. Bəli. Rəsli danışmaq lazım deyil. Şeyh cənablarının avqatı çox bahadır. Əgər istəyirsən, qardaşın hacınızdanı yazın bu kağıza, buyur de. İxtiyar sahibisən. Əgər istəmirsənsə, onun qiyməti biraz bahadır. Hacı Rıza. Şeyh cənabları, izin verərsiniz, gedim bir bağlaca fikirləşeyim. Xoğ. Xoğ. Get, fikirləş. Get, fikirləş. Get. Hacı Həsən ağa. Nəzirin qəbul olsun. Hacı ağa! Növbət sənindir. Bir-bir ölənlərini de, Şeyx Əhməd də yazsın. Atam anam sənə fəda olsun ya Şeyx. Əvvəl axır bircə qızım qalır. Bütün ömrüm boyu Allah mən bir nəvaya iki oğlu qismət eləyib. İkisini də mən bir nəvanın əlindən alır. Birinin adı Cəlil, öbrinin adı Xəlil. Cəlil 10 yaşında, Xəlil 8 yaşında. İkisi də nişanlı idilər. Elə günün gün orta çağı ayın şayın gəzdiyi yerdə bax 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 boynunun burasından. Bu boyda bir yara çıxdı. Nə qədər elədiyim usta Cəfərə davə dərman elə dedim ki fayda. Deməklə bir çarələri nəcəli tamamlayın. Ay Hacı! Adı ki? Hacı Bəxşəli. Bəli ağa. Bizim burada çox oturmağa vaxtımız yoxdur. Hacı Bəxşəli. Bəli. Uzun danışmaq lazım deyil. Kimi istirsən de yazın. Mən Cəlilimi, Xəlilimi sizdən istəyirəm. Demək bir oğlun Cəlil. Bəli. Bir oğlun Xəlil. Bəli. Bunları yazdın. Dəxi bunlardan savay. Dəxi bunlar kifayətdir. Xoğ. Məyər atandan, anandan, əminlən, dayından, dibindən rəhmətə gedən yoxdur. Bəli, bəli. Atam da, anam da rəhmətə gedib. Amma biçarələr o qədər qocalmışdılar. O qədər qocalmışdılar ki, özləri də dəngə gəlmişdilər. Dinəvaların qəbri burdan da görünür. Düzdür, o Cəlil biraz nadincidi. Amma bir-birlərini çox istəyirdilər. Adı
ki... Hacı Baxşəli! Əgər digər olanlarını yazdıracaqsan, yazdır. Yazdırmayacaqsan, çəkil dur kənara. Mən... Dəxi... Heç kəsim yoxdur. Cəlilimi, Xəlilimi sizdən istəyirəm. Necə yəni yoxdur? Necə yəni yoxdur? Bəs övrətin hürlüsəni niyə yazdırmırsan? O şimdi danışan. Gəlsin qabağa. Mənəm danışan. Mənəm danışan. Şeyxan, bu hazırdan soruşun görək. Üç ili bundan qabaq ölən arvadını niyə yazdırmır? Adı hürlüsədir. Mənim doğmaca bacımdır. Adam! Həyasız oğlu, həyasız. Hayır, söymə. Öz əyalımdır, istərəm yazdıraram. Yazdır. İstəmənəm, yazdırmanam. Sənə nə də borç? Huzur da. Hacı, Hacı Baxşəli. Hələ ağa. Qeylüqal lazım deyil. Əgər yazdıracaqsan, Şeyx Əhməd övrədini də yazsın. Yox, yazdırmayacaqsan. Çəkil dur kənara. Şeyx Ənə. Şeyx Ənə. İzin verin, mən də gedim bir qədər fikirləşim. Xop. Xop. Sən də Bəxşəli. Get, fikirləş. Get. Fikirləş. Get. Hacı Bəxşəli. Nəzirin qəbul olunsun. Gör orada dayı kim var ölənlərindən dirilməyini istəyən. Yaz, tutarsın, geçsin. Ya şey, belə sənin qədərlərə qurban ol. Mənim bacım Hürnüsəni o siyahı yazdır. Aha. Qoy arvad dirilin gəlib öz dilini ərz eləsin ki. Durun bu Hacı Baxşəli, o yazıq arvadın başına nə tortudur. Onda siz hamınız görəcəksiniz ki, nə səbəbə bu Hacı Baxşəli övrətinin dirilməyə razı deyil. Ədəm! Ha! Axmaq oğlu, axmaq. Dedim, söyün, söyme bunu. Yaxşı, Hürnüsəni yazdır. Amma bu şərtlə ki, sən də bütün ölənlərinin hamısını bir-bir yazdırırsan. Çox acəm. Yazdır, yazdır, yazdır. Yazdır. Başa doğruc. Bəli. Hatırası danışma lazım deyil. Əgər deyəcəksən, ölənlərin adını deyə yazın. Deməyəcəksən, çəkil kənara. Deyirəm, yaz. Babam Məşədi Mustafa. Babam Məşədi Mustafa. Çox əcəm. Bir oğlum Zeynal. Bir oğlu Zeynal. Çox əcəm. Bir qızım Püstə. Bir qızı Püstə. Çox əcəm. Bəs salam. Nəcəyəl və səlam. Necə yəni vəssalam, bəs atan ölməyib. Nə var, sənə gözlərini bərəldirsən, yoxsa qorxursan birilər gələ, sökülənmiş qədənə satsın, bas! Hacı Baxşəli! Ay Hacı! Ay Hacı! Ay Hacı! Məşədi Oruç, bəli. Əgər yazdıracaqsan, atanı da Şeyx Əhməd yazsın. Yox, yazdırmayacaqsan, çəkildir kənara. Ya Şeyx, izin verin, qoy mən də gedim fikirləşim. Xub, sən də get fikirləş. Get fikirləş. Get. Əşi, sən də get fikirləş. Ya Şeyx. Sən də get fikirləş. Sən də get fikirləş. Sən də get fikirlər. Sən də get fikirlər. Əşi, sən də get fikirlər. Nəzirin qəbul olsun. Nəzirin qəbul olsun. Hacı Həsən ağa. Hacı Həsən ağa. Sən də get fikirlər. Get fikirləş. Ayələ buraya. Al bunu. Get Təbrizdə gözlə gəlirik, tez elə.
Sen de git fikirleş. Sen de git fikirleş. Sen de git fikirleş. Sen de git fikirleş. Buyur yaş. Sen de git fikirleş. Sen de git fikirleş. Ah geldi. Fikirleşsin. Bu meydanda kaldı. Bir cenefe. Kefli İskender. Bu meydan pehlivan meydanıdır ya. Hüner ister ki İskender kimi bir yiğit gelip şesnen dursun bu meydanda ve desin. Cenab Şeyh, her ne kadar ki bu kabristanlıkta ölü bastırılıp hansını diri. Ulan git sen de fikir. Hamı geçti fikirleşsin. Hay, ben ölüm elbe. Hay Allah'tu sana elbe. Ben sana el verebilmem. Sen şarap istihmal ediyorsan ben sana el verebilmem. Hay, siz gene şükür ediyorsunuz ki ben şarap içim. Gide Şeyh Ahmet. Eğer mi şarap içmezsen aklın başında olar. Aklın başında olanda birden gözümü açıp görürüm ki şehrimize bir müjdehit gelip adını koyup ölü dirilden ve mümin hacılarımızın başını ricat meselesiyle piyliye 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 her gözü bir balaca kız alır. Git cehenneme! Ben Allah Teala'nın emriyle her akşam intihası sebeben ayrı olurum. Senin kimi avukatımı zayi eləmirəm. Gedək Şeyh Əhməd. Sıra. Allah'a and olsun elə bir bəddua oxuyaram ki, yerindən yeksan olarsan, iti cəhənnəmdir tətimlərimin tər. Qollardır üstdən pəhlivan kimi qüvvətli olaydı. Yapışaydım sizin ayaqlarınızdan, ataydım göyünüzünə. Baş aşağı gəlib, yerə dəyib, dağılaydınız. Pfff şarlatanlar. Allah'ın altında Şeyh Nasrullah ki benim de öyle bir elmim olaydı ki burada yatan ölülerle danışabileydim. Eğer olsaydı üzümü tutardım bu kabristanlığa ve diyerdim ölüler. Ve bir gün Şeyh Nasrullah gelip duracak sizin başınızın üstünde ve bir dua okuyun. Uca sesle çağıracak ki durun ayağa. Ey Allah'ın mümin bendeleri! Ölüler, ben size vasiyet ediyorum ki Şeyh'in sözüne emel edemeyesiniz. Eğer benden soruşsanız ki niye? Ben bu saat size cevap veririm. Bak, ay rahmetliler, indi siz burada rahatça yatmışsınız. Heç dünyadan haberiniz yok. Ama vallahi, billahi, and olsun sizin aziz canınıza. Bak elə ki başınızı qəbirdən çıxarıb durdunuz ayağa. Peşman olacaksınız. Eğer məndən soruşsanız ki neye göre? Ben bu saat cevap veririm. Ay bak tutak ki siz dirildiniz. Çok acayip. Axı dirilenden sonra sizi evinize koymayacağım. İsteyeceksiniz gene evlerinize. Yerden bir taş götüreceksiniz ve başlayacaksınız kapınızı dövmeye.
Axonda, onda bir nəfər qapının ağzına gəlib soruşacaq ki, qapını döyən, sən kimsən? Cavab verəcəksiniz ki, tez ol, tez ol, aç qapını, aç qapını, bu mənim, mən bu evin sahibiyəm. Cəhənnəmə çıx get, biz səni tanımırıq. Akşi, akşi necə tanımırsınız, necə tanımırsınız, mən Kərbəlayı Hüseyin quluyam, bu ev mənimdir, mənim burada arvadım var, uşağım var. Cəhənnəmə çıx get. Sənin burada heç zadın yoxdur. Qardaşın Hacıfərəc arvadını da alıb, evinə də sahiblənib, uşaqlarını da göndərib adə, naxıra. Ay qardaş, ay qardaş, açın qapını. Axı mənim burada ərim var, ərim. İtil cəhənnəmə! Bizə arvad zad lazım deyil. Dünya doludur 9 yaşında qızla. Sənin kimi kaftarın yeri qəbirdir. İtil cəhənnəmə! Ölülər. Gəlin bu kefli İskəndərin sözünü eşidin. Mən necə ki yatırsınız? Elə də yatın. Allah sizə rəhmət eləsin. Allah rəhmət eləsin. Ölülər. Tez kızın Nazlının ələyağını hazırla. Gecə ötürməliyik şeyhin otağına. Tez! Ay hacı, elə bu tezlikdə. Elə bu tezlikdə.
Lab mertel kalmışam e. Şeyh bu kadar arvadı neyinir? Günde birini alır. İndi de bizim Nazlı'nı istiyor. Günde birini alanda hılaf-ı şer iş görmür ki. Allah'ın emridir, alır. Yaxşı deyirsən, ey hacı, yaxşı deyirsən. Ama Nazlı hala uşağıdır axı, ay hacı. Yaxşı, uşağıdır, uşağıdır. Uşağı olup olmamağını mən səndən yaxşı bilirəm. Sözü özü buyuzu atmaq lazım deyil. Bir yolluq deyinə Nazlı'nı da vermək istəyirəm Mirbağır ağaya. Yox, Mirbağır ağaya verməkdən ötürü demirəm. Öz kızındır, kimə istəyirsən ona da ver. Ama Nazlı atlanır düşür. Cehenneme atlanır düşür, kara göre atlanır düşür. Keyfli İskender'in bakısı ondan artı olmaz. Atlanır düşür. Kerba Arfat. Bir neçe vaxtdır. Ben özümü bir tər hissedirəm. Ayakla Mesih. Başım hərlənir. Heç zat olmaz. Allah kərimdir ay hacı. Heç zat olmaz. Arvad! Gəl qal. Qızın ələ yağını hazırla bu gecə köçürməliyik şeyhin otağına. Tez! Tez! Senin başıma hava gelir. Ne? Hava gelir başıma. Allah'a şükür. Ben her şeyi ayın şahin görürüm. Doğrudur. Bir nefer kefende durur gelir gözlerimin kabağında. Aha. Deli olan adamın eli gözünün kabağında. Bir kefeli şahs gelip durar da. Sen deli olmuşsan ağa, deli. Deli olmuşsan. Yaxşı. Tutağım, ben deliyim. Esmir bağır ağa. O ki elimli bir adamdır. Bəs niye o ölülerin dirilmeyine inanır? Deyirsən o da delidir. Yox. Mirbağır ağa deli olmuyor. O sadece olarak eşeği olur. Eşeği. Ha? Ha? Bes, Esker ağa. Esker ağa. Ki elimli bir adamdır. Değilsen o da. Yok yok, Esker ağa da o sebebe inanır ki kulakları çok uzundur. Onu gör. Ayağı bey, dünyada uzun kulak azdır. Bak Nuh'un gemisinde her heyvandan, heresinden bir cedene var idi, bir cedene. Şimdi maşallah, gör ne kadar eşeği var. Kes sesini! Hamı deli, hamı uzun kulaktı. Birce İskender ağıllıdır. Hacı, ha? Hacı, ben senin kızının öhdəsindən gələ bilmirəm. Belki sen özün onu bir dilə tutasan. Arvad, get kızının ələ yağını hazırla. Sen beni çok yaxşı tanıyırsan. Öyle eyleme ki, gelim onun kabırgalarını sandırın. Ay seni ekşi kovan, tüm metin olsun. Hadi gel. Gel. Ben, ben. Şeyh canavlarına çay çöreği vermişsen mi? Şeyh canavları... Şeyh yukudan durmayayım. İtil! Kapısı bağlıdır. İtil dedim. Hacı. Ay Hacı.
demeye tutmuşam. He. Ama demeye korkuram. He, sözünü de. Hacı, sen bilirsen ki o yazık Sara'nı eri verende ben ne kadar niskil eledim. Niskil eledim ki o biçareye toy çaldırmadı. Şimdi ne dersen? Dersen şeyhin huzurunda toy çaldırak. Ay hacı, ben sana bir söz demirem ki. Bak kardeşin kızları yığışıp gelirler, ay kızlar. Fizze hanım, Gülçöre hanım, Um Gülsüm hanım yığışıp gelirler. Yapışırlar benim yakamdan ki gerek okuyan çalan gelir. Kardeşin kızları gelirler. Ay arvat, şeyh kalsın bir kenara. Harda görmüşsen ki ha, hacın heyetinde toy çalına. Ay hacı, hacı ne olur? Bes hacı el eske. Kızı için toy çaldırmadı. Yüz görmedi. Ay toy sesinden mehalle köçürdü ki. Ay hacı. Bak, bes hacı Bəxşəli bir ay bundan qaba kızı için toy çaldı. Elə gözəl toy oldu. Ha, bir soruş gör. Oxuyan çalan getirmiş. Ay biz getirmiş. Getirmiş. Dedim ki olmaz. Ay hacı, senin gözün elə tek bizi gör. Elə bizi görürsün ay hacı. Ne zəhmətlə, ne zillətlə uşağı böyüdürür. Axırda da elə köçürdürük ki, elə bil oğruluq maldır. Oğruluq maldır. Nə olar ay hacı? Ay hacı, kardeşin kızlar gəlir. Ay hacı, nə olar ay hacı? Kızlar bircə saat edin. Bak bircə saat çəkin. Cəmi bir saat edin. Ay hacı, edin ki olmaz. Nazlının da yüreği açılar da. Hacı, ay hacı. Nazlı dünəndən ağlayır. Ağlayır. Nə olar ay hacı? Necə? Dünəndən ağlayır ay hacı. Kızım Nazlı ağlayır. İşte yanır ki. Yok, gedin deyin, ağlamasın. Ağlamasın. İzin verirəm. Gedin. Nazlı. Gel, ben de gelirim. Siz de toya gelmişsiniz. Eğer toya gelmişsinizse, toy otağı bura deyin. Hayır, biz gelmişik şeyhe siğe olmalı. Şeyhe siğe olmalı? Aa, siğe olmalı mı? Yeğenin eve gitmeye. Ben başa düşebilirim. Bu kadar arvat bir kişiye nece siğe olacak? Gidin ki çiçeri görün. Görmüşsen bir şey olmalı. Gel geleyim. Hoş geldin. Ağa, bu bacılar senden tevekkü edirler ki zahmet çekip şeyhe buyurasan Allah'ın rızası için adını koysun bu biçarelerin üstüne ki Allah'ın sevabından bir nesip olmasınlar. Diyarım, niye demirəm ki Allah Teala belə bəndələrini həmişə özünə dost tutar. Allah əcri xeyir versin. Maşallah, maşallah. Bacılar. Əmi dostu, nə məsələ? Ay qızlar, hər kəsin alnına nə yazılıbsa o da olacaq. Yoxsa kimin alnına gələrdi ki, bizim Nazlı şeyh kimi adama qismət olacaq. Necə Nazlı? Sizin Nazlı? Bəli, hacının Nazlını verir qonağımıza. Şeyh Nəsrullah? Bəli, bəli. Cənab şeyhə. Əmi dostu, elə bu gün? Mən acının öhdəsindən gələ bilmədim. Bir də valla, özüm mat mətəl qalmışam. Əmi dostu! Gəldər! Ay, İskəndər!
İskender. İskender. Səhərdən bacın ağlayıb gözünün yaşını axıdır. Bir təhər onu sakit elədim. Şeyx cənablarına ərə getməyə razılıq verdi. Amma nə bilim deyil, gərək İskəndər dadaşımla da söhbət eləyəm, razılıq versin. Bilirsən ki, bacın Nazlı səni çox istəyir. Get onunla danış. Ancaq razı oldun, olmadın mənə təfavüt eləmir. Çünki sən məni elə incitmişsən ki, mən səni insan sifətində görmürəm. Amma razı olma ki, bu əziz gündə göz, evimizdə göz yaşı axıdılsın. Get, get bacınla danış. Nazlı. Ay Nazlı. Nazlı bak indi ben sana. Ben sana kulam Nazlı. Ben sana nökerim. İndi her ne sözüm var de. Barışa Nazlı gel. Gel Barışa. Thank you.
Kəblə Fətullah! Həsəfi nədir? Kəblə Fətullah dirilməyir. Necə? Dirilməyib? Ola bilməz. Vallah belədir. Billah belədir. Bu da teleqraf aloqdur görünə yazılıb. Axı Kəblə Fətullahdan kağız gəlmişdi güyə. Şeyx cənabları onu dirildiyib, o da yola düşüb gəlir. Mən də özüm bilirsən ki, Xorasana teleqraf vurmuşdum görüm, dadaşım niyə yubandı. Teleqrafı da Hacı Məmdəlinin üstünə vurmuşdum. İndi Hacı Məmdəli yazır ki... Nə yazır? Hacı Məmdəli yazır ki... Əşi, nə yazır bizə görək də? Hacı Məmdəli yazır ki, siz dəli divanı olmuşsunuz. Adam da beyr öləndən sonra dinləyir. Bilməz. Nə ola bilməz? Yəqin, telqrafda səhv var. Sən nə danışsan ki? Ola bilməz. Axı biz uşaq deyilik. Axı biz dünya görmüşük. Axı biz hamımız öz gözlərimizlə şeyx cənablarının möcüzəsini görmüşük. Yəqin, telqrafda səhv var. Əsgər ağa. Al bu telegramı oxu. Gəl sən lan. Buyur. Mən telegrafı diqqətlə oxumuşam. Buyur. Telegrafda səhv yoxdur. Mən yenə məsləhət görürəm. Şeyxin özünə bu əhvalatı bildirəsiz. Görək onun fikri nədir və görək bu teli kim vura bilər? Və görək bu yalanı kim düzəldə bilər? Nə danışırsınız? Mən şeyx cənablarına bu xəbəri verə bilmərəm. Mən necə ona bu xəbəri verim? Bura gəl. Yox. Sən Allah, məni bu işə qarışdırmayın. Qarışdırma məni bu işə, mən istəmirəm, deyəm. Qorxma, əli qıl, qorxma. Ay, Hacı, mən ondan qorxuram. Görmürsən necə hirslidir? Yox, mən verə bilmərəm. Məyər şeyx adam yiyəndir? Xeyr. İstəyirsiniz, sizin sözlərinizi mən ona yetirəm. İstəyirəm. Allah önəndir. Getir. Buyur. Mirbağır ağa. Mirbağır ağa, sən Allah deyəcəksən, biraz asta-asta de. Elə-elə yenə şeyx canavları bizdən inciməsin. Buyur, ya Allah! Buyur. Cənab müşəyx! Baxır ağa, yaxşısı budur, gəl istixarə eləyək. Subhanallah, elhamdülillah, bəla. Subhanallah, elhamdülillah, bəla. Subhanallah. Hər gecədə min hilə ilə bir qız alıb, kəbin altında qoyub qaçıblar. Qaçıblar! Onlar gedən yolu bizə nişan verir. Bir qara qaçıblar. Ali, Həsən qulu, tez çıxın Culfa yoluna. Gedək otları tıpaq. Allah lənət eləsin.
diqqətlə baxın. Bu sizin tarixlərinizin kitabında qanla yazılmış bir səhifədir. Sizdən sonra gələnlər illər uzunu bu kitabı vərəqləyib bu səhifəni görəndə sizi yada salıb deyəcəklər. Tutun sizin özünüzə! Niyə qızlarınızı zorla gətirib qatdınız bu fahişəxanaya? Söz yox. Söz yox, çünki siz, siz qızlarınızı bura çəkə-çəkə ilə xəyal edirdiniz ki, onları behiştə göndərirsiniz. Facebook şeyhləri sizi inandırmışdılar ki, hər kəs bu mübarək otağa qədəm qoysa, öləndən sonra qəbrin dərşəsindən məlakələrlə söhbət eləyəcək. Amma zaman ki, zamanı kiricət məsələsi ortalığa qoyuldu və siz ölülərin deyilməyinə inandınız. O zaman bircə bunu bilirəm ki, siz övrətlərinizin dirilməyinə razı olmadınız. Dostlarınızın arvadlarını aldınız. Ölən dostlarınızın yetimlərinin malını yediniz. Niyə qoymadınız onlar dirilsinlər? Hə? Niyə qoymadınız? Bircə bunu bilirəm ki, mən işmişim. Mən dağların daşıyam. Ağacların qurduyam. Mən heç bir şey. Mənim adım Kefli İskəndərdir. Və sizin adınızı nə qoyaq? Hə? Nə qoyaq adınızı? Mən bütün ayları, ulduzları bura şahit çəkərəm. Və bu qızları onlara nişan verib soruşaram ki, bu cəmatın ad qoymaq olar. O vədə hamısı bir səslə cavab verər. Ölülər, mən bütün millətləri bura yığıb təvəqqə edirəm ki, Şeyxlərim xanasına tamaşa eləsinlər. O vədə bütün yerizinin tayfaları sizi bir səslə adlandırarlar. Ölülər və bizdən sonra gələnlər illər uzunu sizi yada salıb bir səslə deyəcəklər.